COP29 əməliyyatlarının həyata keçirilməsi ilə bağlı 4 noyabr 2024-cü il tarixindən 10 noyabr 2024-cü il tarixinədək Koroğlu Nəqliyyat Mübadilə Mərkəzi, Bakı Olimpiya Stadionu və ətraf ərazilər üzrə nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılacaq. Bu barədə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi ilə bildirilib. Bununla əlaqədar olaraq Koroğlu Nəqliyyat Mübadilə Mərkəzinə daxil olan 31 sayda müntəzəm marşrutun son və aralıq dayanacaq məntəqələri dəyişdiriləcək. Həmçinin Y1 nömrəli marşrutun fəaliyyəti müvəqqəti olaraq dayandırılacaq. Marşrutların son dayanacaqları müəyyən edilmiş digər ərazilər üzrə təyin ediləcək. Marşrutlar üzrə edilən dəyişikliklərin siyahısını təqdim edirik.